Salamlayıram hər kəsi. Yenə də sözüm topuşbazlar olacaq. Çünki sakitləşmirlər. Fake səhifələr yaradıblar. Ancaq məni sövməklə məşğuldurlar. Və niyə? Deyirəm ki, nə yaxşı mən varam. Reklam olunursunuz. Nə yaxşı bütün saytlar, bütün səhifələr. Nə yaxşı mən varam ki, Sara Səfruya görə reklam olursunuz, izləyici yürürsünüz. Mən bu gün səhər-səhər Ramiz Novruzovun böyük aktyorumuzdur. Çox böyük aktyordur Həz Aslanov oynayıb. Özünüz də bilirsiniz ki, onkoloji xəstədir. O fotonu gördüm, təsirləndim. Çox təsirləndim. Allah sizə can sağlı versin. Ramiz Novruzu. Ramiz Novruz. Qururlu kişi. Qururlu. Ailən də qururludur. Oğlun da, qızın da, həyat yoldaşında. Bir dəfə bir adama demədiniz ki, mən xəstəyəm, mənim sıxıntım var, maddi sıxıntım var. O çətinlikdən özünüz ailənlə bir yerdə çıxdınız. Və Afaq Bəşir qızı, hamının yanında olursunuz, hamıya dəstək olursunuz. Özünüz onkoloji xəstəsiniz. Amma qürurlusunuz. Siz də heç kimə bunu bəlli etmirsiniz. Heç kimə demirsiniz. Mən çox istəyirəm ki, xəstələrimizin ailələri belə qürurlu olsun. Ay, topuşbazlar. Ay, topuşbazlar. Mən deyirəm ki, xalqım qürurlu olsun. Çıxıb efirdə dilənməsin. Dilənçi kimi. Dilənir, sonra aparır, özünə maşın alır. Ev alır, nə bilim, nə alır, xəstəlik də qalır kənarda. Kübra Əliyeva, böyük aktrisa, karfiyyə sənətkarlığımız canlı. Dünən sizin bir müsahibiyə rast gəldim. Axır ki, mənim dediyimi bir nəfər təsdiq etdi. O dedi ki, Künzalə Əliyeva, topuş bacı, öz sağlamlığını evə qurban verdi. Bəli, o birinci dəfə çıxdı, pul yığdı, düzdü. Pul yığdı, ağladı ki, ehtiyacım var. Milli onkologiya mərkəzi kimi, azad həkimdə qoşuldu. Dedi ki, o bizə pul vermir. Biz onu təmənasız müalicə edirik, müayinə edirik, nə bilim, ximiyalar köçürürük. Amma dedi ki, mən ora vermişəm. Başımdə çıxdı, canlı danışdı. Və Kübra xan, buna görə təşəkkür edirəm ki, axır ki, mənim səsimə səs verən oldu. Mənim fikrimi dəstəkləyən oldu. Bəli, o pulu o krediti olan evinin, mənzilinin kreditini ödəməsəydi, bugün o sağ olardı. Qızı Zəhranın yanında olardı. Bir də özündən 16 yaş. 16 yaş. 16 yaş. Kiçik olan o cavanca oğlanın yanında olardı. İndi deyil, hamıya deyir ki, Zəhra yetim qalıb. Zəhra niyə yetim qalıb? Zəhranın o deyilləri, yaxşı qolu olan, nə bilim, çiğinləri olan, kişiləri olanlara bilirsiniz də, biz də deyirik ki, kəl kimi oğlandı, kəl kimi kişidir. Onun, Zəhranın, kəl kimi atası var. Topuşdan 16 yaş kiçik olan cavanca bir oğlandı. O bəyəm, qızını saxlaya bilməyəcək, hər çıxıb hamı ağlaşır ki, Zəhra yetim qalıb, Zəhra niyə yetim qalıb? Anadan yetim qalıb da, atası ki var. Atası onu saxlayacaq. Nənələr var, babalar var, nə bilim, xalalar var, hamısı var. Xanım Qafarovanı dünyasını dəyişdi. Uşağı yetim qaldı. Afaq Bəşir qızı ona sahib çıxdı. Mübariz Mənsubov onlara mənzil verdi. Qoy onu deyim. Onun da 90 yaşında anası var. Körpəcə bir qızı böyütdü. Niyə görə haykırmadınız ki, xanım Qafarovanda qızı yetim qalıb? Hə? Niyə? O da elə O ondan da tanınmış, şöhrətli, daha böyük aktrisa idi. Və digərləri, mən yenə də deyirəm, bax, xəstə, xanım Qafarova onkoloji xəstə olub. Allah verdi, Yolçiyevin vəziyyəti yaxşı deyil. Ramiz Novruz xəstədir, onkoloji xəstədir. Kübra Əliyeva, Afaq Bəşir qızı özü onkoloji xəstədir. Vahid Əliyev aktyorumuz. Heç onun da səhhəti yaxşı deyil. Sonra Hicran xanım, böyük sənətkarımız, soyadınızı hər dəfə yadımdan çıxardıram. Novruz Qartal. Niyə? Novruz Qartalın yaşına gəlmədiniz. Ay, burada gərgədan,
timsah gözyaşı tökənlər, ay nə bilim kərtənkələ gözyaşı tökənlər. Gələrdiz ya Novruz Qartalın yasına. Niyə gəlməz? Ay top buşbazlar. Hə? Hamı deyir ki, pul, biz onun qızının gələcəyi üçün qarantin etmək üçün pul yığmalıyıq onun üçün. Niyə? Niyə pul? Mənə aktrisalı aktörlər zəng vurur ki, Sara xanım biz bu aydan gələn aya maaşımızı güclə çatdırırıq. Muskomediyada xorda oxuyan qızlar var, qadınlar. Görün onlar nə gündə geyinir. Görmüsünüz də onların geyimini. Bəlkə də o paltarlarının 80 illik yubileyini keçirmək olar. Və onlar deyir ki, biz bu aydan gələn aya maaşımızı zoruna çatdırırıq. Kimlər xınıya gedir? Kimlər kəcavənin yanındadır? Kimlər qarını verir bu milli paltarda belə rəqs eləyir? Geçsinlər, onlar pul keçirsin. Deyirlər, bizim pulumuz yoxdur. Biz hardan keçirəcəyik? Qoyacaq o karta pulu. Zəhranın gələcəyi üçün. Ay balam, cəmaat ölür. Xəstəlikdən zəhriyə pul yığırsınız. Yenə də deyirəm, zəhranın. Mənim ağzım açılır. Topbuş bacıdan 16 yaş kiçik olan əri var, əri. Cavanca oğlandı. O qızını saxlayacaq. Siz Zəhranın gələcəyinə görə narahat olmayın. Bildiniz? Əgər belədirsə, bizim ən qədər xəstəmiz var. Bildiniz? Topbuş bacılar. Bu fake səhifələri yaradıb məni söydürməyin. Eyib olsun sizə. Kübra xanım, təşəkkür edirəm. Məni dəstəklədiniz. Düzdür, siz elə fikirləşmişsiniz, amma mən elə fikirləşirəm. Təşəkkür edirəm sizə. Məndən bu qədər Sara Səfradan. Zəhrəyə görə narahat olmayın. Zəhranın atası var.